Azərbaycan simli musiqi alətləri arasında texniki və dinamik imkanlarına görə ən mükəmməl çalğı aləti olan tar. Bu alət ecazkar səsi ilə hər kəsi ovsunlayır. Elə Bərdədə məskunlaşan Qurban Verdiyev də 43 ildir ki, tarın sehrinə düşüb. Süjetimizin qəhrəmanı uzun illərdir ki, tar alətinin düzəldilməsi ilə məşğul olur. Qurban Verdiyev ömrünün 43 ilini tarın hazırlanmasına həsr edib. Ailəsi ilə birlikdə Bərdə rayonunda məskunlaşan Qurban Verdiyev, hələ Şuşada olarkən orada fəaliyyət göstərən xalq çalğı alətlərinin düzəldilməsi və bərpası fabrikində işə başlayıb. İlk gündən elə bil işləyəndən bu sənətin o sehrinə, onun o səsinə vurulub, bunu düzəltməyə başlamışam fabrikdə. Yəni ondan sonra da elə bu çətinliyə baxmayaraq elə onun o səsinə, onun o ecazkar musiqisinə vurulub bunu yaşadıram ki, yaşasın. Hələ ki, neçə ki, sağlıq, çətinliyə baxmayaraq yaşadım. Şuşanın işğalından sonra Bərdə rayonunun Alpud kəndində məskunlaşan Qurban Verdiyev indi kiçik bir emalatxanada tar alətini düzəltməklə məşğul olur. İşinin peşəkarı olan usta deyir ki, musiqi aləti hazırlamaq üçün hər ağac materialından istifadə etmək olmaz. Alətin özünə məxsus və ecazkar səsini almaqdan ötürü uyğun ağac tapmaq lazımdır. Min bir əziyyətlə hazırlanan tara tələbat isə azdır. İldə mövsümdə birin ikisini ancaq sata bilirik. Elə tələbat azdır. Yəni bayaq dediyim kimi o şəhər yeri deyil, əhalinin sıx olan yeri olmadığına görə burada elə çox getmir. Yəni bu da öz təsirini göstərir. Bir tarın qiyməti də 150-200 manat arasında dəyişir. Amma sənətkarın əsas məqsədi bu alətin satışından gəlir götürmək deyil, sənəti yaşatmaq və gələcək nəsillərə ötürməkdir. Elnar İbrahimova, Daşqın Abdullayev, Zeyd İsmayılov, Bərdə.